1992 il fevral 25'inden 26'ına geçen gece Ermeni silahlı dəstələri keçmiş SSR-nin 366. notatıcı olayının zirehli texnikası və hərbi heyətinin köməyi ilə Qocalar şəhərini zəbt etdilər. Şəhər zirehli texnikalardan atışə tutulmuşdur. Nəticədə şəhərdə yanğınlar baş vermişdir. Əhali yaxındakı Ağdam rayonunun mərkəzinə çatmaq ümidi ilə şəhəri tərk etməyə məcbur olmuşdur. Şəhəri yerlə yeksan etmiş erməni silahlı dəstələri və nota atıcı alayının hərbiçiləri dinç əhaliyə divan tutdular. Bu qırğın nəticəsində 613 nəfər həlak olmuşdur. Onlardan 63 nəfər uşaq, 106 nəfər qadın, 70 nəfər qoca, 8 ailə tamamilə məhv edilmişdir. 25 uşaq hər iki valideynini itirmiş, 130 uşaq valideynlərindən birini itirmişdir. 487 nəfər yaralanmış, 1275 nəfər əsir götürülmüşdür. 150 nəfər itkin düşmüşdür. Tarixin yaddaşında sən necə ucaldın, Xocalı, Xocalı. Xocalı faciəsi. O fevral gecəsi şaxtalı bir gün, əsası qoyuldu ən böyük zülmün. Xocalı qırğını, Xocalı vürnü, vətən ağrısıdır bu matəm. Dünyada heç belə qırğın olarmış, insan da insanı parçalayarmış, düşmən bu cür açdı öz iç üzünü, tanıtdı dünyaya onlar özünü. Cavana, qocaya, hətta körpəyə, amma vermədilər heç bir ürəyə. Onların bayrağı o gün düzəlmiş, sümrüyə keçirilmiş körpələr imiş. Hər anaq, anlayaq, unutmayaq biz. Dünyada yaransın qara himnimiz. Xocalı qırğını, Xocalı hüznü, vətən ağrısıdır bu matəm günü. Xocalı, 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 Xocalı.